Salam hörmətli YouTube və TikTok izləyiciləri. Sizləri yenidən xoş gördük. Bura Gəncə şəhəridir. Gəncə şəhərində Abbasiyyətdə, yəni 4-cü mikrorayonda 5 mərtəbəli binanın 4-cü mərtəbəsinə Leningrad proyekti olan bir otaq, 2 otaq düzəldilmiş. Orta səviyyədən yüksək təmiri olan, yəni burada bir balaca ikinci otağı mən nəzərdə tutmuram. Deməli, hər bir əşyası olan bax belə bir mənzil kirayə verilir. Hal-hazırda mən mətbəxində yerləşirəm. Pəncərələri eyni zamanda mətbəx ilə otağın arasında olan, bax bu pəncərələrdə görürsünüz, hamısı evrodur. Pəncərələrin hamısı evrodur. Deməli, hal-hazırda siz paltoriya maşını görürsünüz, işlək vəziyyətdədir. Bir neçə qab-qacaq var evdən, mənzildən. Bax yenidən deməli mən sizə mətbəx mebelini göstərəm. Bura mətbəxidir. İndi isə ikinci otağa keçirəm. İkinci otaqda olan əşyalar isə bunlardır. İnternet xətti var, ailə TV-dir. Tarelka var televizor üçün də kanalları göstərmək üçün. Yenidən ikinci otaqların birində olan əşyalar sizə göstərdim. Deməli 4-cü mikrorayon Abbasiyyət adına xəstəxananın qarşısında yerləşir. Bu bina isə deməli 24 nömrəli orta məktəbin aşağı tərəfində yerləşən mənzillərin, binaların birində yerləşir bu mənzil. Yəqin ki, fikrimi çatdıra bildim. Yenidən otaqların birində olan əşyaları göstərirəm. Həmin o deməli 24 nömrəli orta məktəbin üst tərəfində uşaq bağçası var. 30-40 metrliyindən 17 nömrəli bakobus işləyir. İnsə qapıdan giriş hissəsini görürsünüz. Qapısı dəmirdir. Yuxarıda kondisioneri görmək mümkündür. İşlək vəziyyətdədir. Bax budur. İransk peşdir. Xaladenik. Bax, gördüyünüz kimi böyükdür, işlək vəziyyətdədir. Bunların hamısını dəqiq bilirəm. Hamamı təmirlidir. İstilik sistemi kolonkadır, ancaq təxminən mənə deyilənə görə 3-5 dəqiqə müddətində sinir. Bax, bu cürdür, içində spiral savremenlidir. Bax, yenidən hamamını sizə göstərirəm. 1 tonluq su bakı var. İnsə ikinci otağa keçirəm. Bax, belə bir, deməli, bir otaq, 2 otaq düzəldilmiş, hər bir əşyası olan mənzilin kirayə haqqı 260 manatdır. Ancaq mənə deyilənə görə qiymətində safisen bir balaca razılaşma olmalıdır. İndi isə 9 spalni kravatı görürsünüz. Eyni zamanda yorğan döşəklər nə var onları görürsünüz. 3 ədəd paltar şkafını görmək mümkündür. Sağ tərəfdə yaşıl, deməli, ütüləmək üçün stolikdir. 2 ədəd tumbiçkanı görmək mümkündür. Yenidən bax qapıdan giriş hissəsini isə göstərirəm. Bax belə bir otaq, 2 otaq düzəldilmiş mənzilin hər bir əşyası olan deməli mənzilin kirayə haqqı 260 manatdır. Ancaq mənə deyilənə görə qiymətində safisen bir balaca razılaşma olmalıdır. Bax belə. Sizlərə uğurlar.